Kulinar texnologiya yoxdur. Restorator savadsız. Deyək ki, məsələn, o adam menecerdir ki, hansı ki 5 il ofisant işləyib, məsəl üçün. Yəni, bu qədər bizim yanaşmamız, yəni, bu qədər, məsələn, insanlar gəlir, güvənir, etibar edir, bəlli bir summa, paket bilirsiniz də, yəni, toylarda pul xərcləyir və insan güvənir də, yəni, bütün qonaqlarının sağlamlığını, onun təhlükəsizliyini sizə etibar edir. Amma işləyən baxırsınız ki, məsələn, baxırıq ki, ofisant işləyir dırnaq buzunda, məsəl üçün, deyək ki, məsəl üçün, mən efir vasitə deyib, indi insanlara belə negativ fikir formalaşdırmaq istəmirəm, məsəl üçün, ümumiyyətlə, qabaqda yaya gedir, idən, qoxudan yaxın durmaq olmur, ümumiyyətlə, baxımsızdır ofisant, məsəl üçün, deyək ki, çox baxımsız. Yəni ki, indi fikirləşirsən ki, burada, indi o içəridə mətbəxdəkilər nə gündədir? Əgər üzdə olan nümayəndə bu viddədirsə, bu görüntüdəsə, içəridəkilər nə gündədir? Mən bir mövzuya toxunmaq istəyirəm, mən çox istəyərdim ki, bizim tamaşaçılar, yəqin ki, hal-hazırda Şuşalar ki, hamı bəlli bir kateqoriya restoranlara, lanclara və yaşlı sektorlarına gedirlər, xidmət istifadə edirlər. Onlar hökmən getdiyi həmin bu yaşlı sektorda olan obyektlərdə hökmən mətbəxə girsin, baxsınlar, icazə alsınlar ki, məsələn, onlar biz mətbəxə baxaq. İcazə verməmək öhdəlikləri varmı? Yoxdur, icazə verməmək öhdəlikləri. Orada hökmən, orada aydın məsələdə o viddə girmir içəri, ona bakelo verirlər, bir də yüngül üstdən xalat verirlər ki, belə müşahidə edə bilər. Aydın məsələ, audit kimi gedib xaldenkin arxasına baxmır. Burası müşahidə edəndə ən azından o gigiyenik təmizliyi görəndə adamda bir özgüvən əmələ gəlir ki, demək bu insanlar belə təmiz yerdir. Əlbəttə, həm də ondan başqa, məsələn, niçin restoranlarda bəzən deyirlər ki, şefi görə bilərik? Ne üçün? Şefin bir görüntüsünə baxırlar ki, bu mən sambal demişim, söhbət baxımından gedir də. İnsan gərək baxımlı olsun ki, sonra biləsən ki, insan əvvəla bir özünə baxa bilsin ki, sonra bir şey deyim, mən təmizliyin gözəsində.